Dostlar, görək ChatGPT nə deyir verilişinə. Xoş gəlmisiniz. Mən Tural. Mən Aytac. Müəyyən söz və yaxud da ki, söz birləşmələri deyəcəm və siz onlara 30 saniyə ərzində ChatGPT-yə izah etməlisiniz. Lakin o sözün ya kökündən və yaxud da digər söz, orada olan sözlərdən istifadə etməli. Deməli, sənin izah etməli olduğun söz, Aytac xanım, cin atına minmək. Aa, Aa. bu nəsə mənə yaxındır deyəm. Sən mənə söz birləşməsi tapmalısan. İçində 3 söz var. Birincisi, Aladinin ləmpəsindən nə çıxır? Bu bir. İkinci, heyvandır, biz onu çapırıq. Üçüncü, avtobusdan düşmək, onun antonimu nədir? Bir də onu denən. Tam aydındır. Beləliklə birinci söz cin, Aladdinin ləmpasından çıxan, ikinci söz at, biz onu çaparıq və üçüncü söz düşmək əks mənalı olaraq minməkdir. Beləliklə söz birləşməsi cin, at, minmək olur. Mən bunu qalibiyyət kimi saya bilərəm. 1-1. Axır.